Herkes salamlayıram, değerli Fabirlik komandası. Hal-hazırda 17 sayılı katalog dövründeyim. 2 haftalık mühteşem katalogumuz. Ofisimin qonağı var, ofisimdeyim. Banu komandamızda başlayıqdır, Banu da buradadır. Çox mühteşem katalog, çox güzel aksiyası. Həm qadın, həm kişi parfumu. Kim Fabirlik şirkətinə qoşulmayıbsa, bizim komandamıza qoşularaq. Anında 20% endirim əldə etdikdən sonra, baxın kataloqun şərtlərinə uyğun 50.99 qəpik kataloq qiymətinə sifariş 20% endirimə ödədikdən sonra bu möhtəşəm parfumlardan ürək istəyən birini hədiyə olaraq götürə bilər növbəti kataloqun ilk sifarişində. Baxın, aksiyamız bitmir, tükənmir. 50 bal dəyərində sifariş yerləşdirənə şirkət tərəfindən ev donfabirlik məhsullarından, ev yuyucu vasitələrindən hədiyə. Bundan əlavə bizim çox möhtəşəm New Level aksiyamız var ki, həmin aksiyada da iştirak etməklə siz biznesinizi inkişaf elətdirə bilərsiniz və nəzərinizə çatdırıram ki, bir daha aksiyanın şirkət yalnız 3% və daha yuxarı 23%-ə qədər olan məsləhətçilər üçün xüsusən tətbiq ediblər ki, çünki onlar da qalxsınlar, inkişaf eləsinlər, direktor olsunlar. Baxın, bu şirkətin daha bir imkanı. Bundan əlavə şirkətimiz çox gözəl, baxın, Fabirlik şirkətində davam edən hər katalog dövründə fəaliyyət göstərən məsləhətçilərə 70%-ə qədər layiq Fabirlik aksiyası var ki, həmin aksiyadan yararlanmaqla da siz özünüzə istədiyiniz sevimli məhsulunuzu endirimlə 70%-ə qədər götürə bilərsiniz. Ümumiyyətlə, Fabirlik şirkətində qazanç yolları iki cürdür. Həm özünüzə, həm ailənizə, evinizə lazım olan məhsulları endirimlə almaqla, hədiyələr qazanmaqla qazanc əldə edə bilərsiniz, büdcənizə xeyir gətirmiş olarsınız. Qənaət eləmiş olarsınız daha doğrusu. Və yaxud da ki, ətrafınıza bax belə gözəl xanımlar toplayıb, onlar da özləri üçün, evləri üçün lazım olan məhsulları sifariş etməklə biznes qura bilərsiniz və maddi azadlıq əldə edə bilərsiniz. Necə ki, bizim komandamızda xanımlar var ki, həm özləri üçün şəxsi biznes qurublar, yaradıblar, ətrafına insanlar toplayıblar. Həm də özləri üçün hər katalog dövründə evinə lazım olan məhsulları, sadəcə özünə evinə lazım olan məhsulları, bəli. Fabirlik şirkəti bizdən çox sifarişlər vur, tök, yəni evini doldur, bax bunu tələb eləmir. Yalnız özünüzə lazım olanı alın və komandanıza gözəl xanımlar dəvət edin, biznes qurun, həyatınızı dəyişin, səyahətlərə gedin və uşaq olanlar uşaq bulansın və sayrə və ilaxı bitməz, tükənməz, premiyalar, hədiyələr. Hansı ki, biz yeni tamamladıq, bizim pastil aksiyamız var idi, indi Power Bankımız olacaq. Hər kəsə uğurlar diləyirəm, 17 saylı katalı uğurlu başa vurmağı diləyirəm sizlərə, dəyərli komandamız.